Həqiqətən də təsir edici bir müsahibə idi. Niyə? Çünki onu məncə onu yaşayanlar ancaq başa düşə bilər. 30 il öncə çıxdıqları məkana yenidən geri dönürlər, daha gözəl və daha inkişaf etmiş bir məkana artıq. Bəli, amma bütün bunlar xoşdur, çünki Qarabağ artıq bizimdir və orada yenidən yaşayışın təmin olunması təbii ki, təkcə ora köçənlər üçün deyil, həm də bizim üçün, yəni oranın vətəndaşı yox, yəni sakini yox. Turistlər üçün də təbii ki, ora maraqlı bir məkandır və ora diqqəti cəlb edir. Qarabağda görülən işlər bu ərazilərin turizm potensialının artırılmasına hesablanıb. Artıq Şuşa şəhərində turistlərin qəbulu üçün əsas infrastruktur işlər yekunlaşmaq üzrədir. Digər ərazilərdə isə bir sıra layihələrin təməli qoyulub, daha ətraflı növbəti materialımızdan biləcəyik. Azərbaycanın turizm potensialı hər zaman turistləri cəlb edib. Pandemiyadan əvvəl ölkəmizə səfər edən əcnəbilərin sayında ciddi artım müşahidə olunurdu. İşğaldan azad edilən ərazilərdə görülən işlər onu göstərir ki, Qarabağımız ən qısa zamanda qonaqlara qucaq açmağa hazırdır. Turizm agentliyinin sədrinin müşaviri Kənan Quluzadənin sözlərinə görə, bu il mədəniyyət paytaxtımız Şuşa xeyli sayda turist qəbul edəcək. Turizmin inkişafı üçün ilkin 3 şərt var. Təhlükəsizliyin təmin edilməsidir ki, yəni minadan təmizlənməsi məsələsi də əsasən infrastrukturun qurulmasıdır ki, Azərbaycan rekord sürətlə bu infrastrukturu qurur. Yəni ki, həm hava limanları məsələsidir, yol infrastrukturu məsələsidir, otellərin tikintisi məsələsidir ki, Şuşada artıq 2 otel təhvil verilib və Ağdamda bir otelin təməli qoyulub. Şuşa ilə bağlı, əlbəttə ki, Şuşa Azərbaycanın və ümumən Qafqazın turistik bir mirvarisidir və ən çox, əlbəttə ki, turist məhz Şuşa qəbul edəcək. Bu Şuşa ilidir və Şuşa ili çərçivəsində keçirilən tədbirlər, əlbəttə ki, turizmin vizit kartları olacaq faktik olaraq. Şuşa ilə yanaşı Ağdam, Kəlbəcər, Suqovşan və digər ərazilərdə də turizm komplekslərinin tikintisi nəzərdə tutulub. Fantastik istiqamət, Kəlbəcər istiqamətidir ki, bəlkə də Azərbaycanın ən zəngin turizm potensialı Kəlbəcərdə cəmləşib. Buna əlavə Tuğ istiqamətində, Hadrut istiqamətində, Şahbulaq istiqamətində, Ağdamda və s. kompleks tədbirlərin həyata keçirilməsi nəzərdə tutulur. Suqovuşanda yeni, məsəl üçün, turizm kompleksi yaradılır. Suqovuşan, Naftalan klasteri formalaşdırılır və s. Şahbulaq istiqamətində olan işlərdir. Hadrutda planlar var, Tuğda planlar var, Şuşada planlar var. Bugün Qarabağda turizm marşrutları, məhsullar və turizm infrastrukturu yaradılır. Xaricdə keçirilən tanıtım tədbirlərində və turizm sərgilərində əcnəbilərin bu əraziləri olan marağını görmək mümkündür. Ruhiyyə Balakşiyeva, Sənan Kərimli, ATV Səhər. Bəli.